Erməni Şərəfsizlər kanalı şikayət edir. Videonu bəyənib kanala abunə olun ki, ermənilər kanalı şikayət edə bilməsin. Vətəninfo az erməni Telegram kanallarını istinadən xəbər verir ki, Ermənistanda artıq 2 gündür bu hadisə ilə bağlı söz-söhbət səngimir. Yayılan xəbərlərdə deyilir ki, Ermənistanın baş prokurorun müşaviri Qor Abramyan öz Facebook səhifəsində yazıb ki, Ermənistan Müdafiə Nazirliyinin hərbi hissələrindən birinin, qərargah rəisi tabiçiliyindəki hərbi hissənin zabitlərindən birinə təcavüz edib, bununla qalmayıb və həmin zabitə ağır bədən xəsarəti yetirib. Məlumata görə baş vermiş hadisə ilə bağlı Ermənistanın Cinayət Məcəlləsinin 358.1-ci maddəsinin 2-ci hissəsi ilə cinayət işi başlanılıb. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.